Hazırda mən Müsavat Partiyasının qərargahındayım. Müsahibim Müsavat Partiyasının başqanı Arif Hazırlıdır. Seçkilərlə bağlı ümumi vəziyyət necədir? Mərkəz Seçki Komissiyasının verdiyi statistika ilə sizin müşahidəçilərinin statistikası üst-üstə düşür mü? Təəssüf ki, Respublikanın hər yerindən seçki səhtəkarlıqları və qanun pozuntuları barədə məlumatlar gəlir. Bir çox dairələrdə müşahidəçiləri məntəqələrə buraxmayıblar. Bəzi yerlərdə müşahidəçilərin prosesi normal müşahidə etmək imkanları yoxdur. Eyni zamanda seçicilərin iştirak faizi çox aşağıdır və bir çox dairələrdən karusel əməliyyatlarının həyata keçirilməsi barədə məlumat gəlir. Bizim təxminən 2000-ədək seçki məntəqəsində müşahidəçilərimiz var və hər 2-3 saatdan bir biz onlardan məlumat alırıq. Hələlik bizim topladığımız məlumat deməyə əsas verir ki, ölkə üzrə saat 14-ə qədər karusel əməliyyatlarında iştirak etmiş şəxslərlə birlikdə, yəni onlar yalnız məntəqələrə daxil olan və bülletin götürərək səs verən seçiciləri sayırlar, seçicilərin seçkilərdə iştirak faizi saat 14-ə qədər təxminən 10% olub.